Xoş gördük dəyərli izləyicilər, sorğu-sual verilişinə baxırsınız. Sorğu-sual verilişinin bugünkü mövzusu Dövlət Aqrar İnkişaf Mərkəzi və Dövlət Aqrar İnkişaf Mərkəzinin fəaliyyət dairəsi olacaq. Bununla bağlı verilişimizə Quba Dövlət Aqrar İnkişaf Mərkəzinin heyvandarlıq sektorunun müdürü Aydın Qədiməliyevi dəvət eləmişik. Xoş gördük Aydın müəllim, siz bugün sorğu-sualdasınız. Xoş gördük, salamlayıram izləyiciləri də. Aydın müəllim, biz bilirik ki, siz uzun illərdir bu sahədə çalışırsınız, kənd təsərrüfatı sahəsində, özəlliklə də kənd təsərrüfatının heyvandarlıq sektorunda və son zamanlarda kənd təsərrüfatı sahəsində ayrılan diqqət, qayğı nəticəsində kənd təsərrüfatı sahəsində xeyli irəliləyişlər olub bu sahənin inkişaf etdirilməsi baxımından. Bu da özünü Dövlət Aqrar İnkişaf Mərkəzlərinin yaradılmasında göstərdi. Bu, hamı üçün maraqlıdır, elə izləyicilərimiz üçün də bilirsiniz ki, bizim izləyicilərimizin, xüsusən də Quba rayonunda və Şimal regionunda izləyicilərin çoxusu kənd təsərrüfatı sahəsində məşğul olan insanlardır. Hamıya maraqlıdır. Ümumiyyətlə, Dövlət Aqrar İnkişaf Mərkəzlərinin fəaliyyət dairəsinə nələr aiddir və Dövlət Aqrar İnkişaf Mərkəzləri kənd təsərrüfatı idarələrindən nə ilə fərqlənirdi? Demək, sözünüzə qüvvət olaraq demək istəyirəm ki, Respublikanın bütün bölgələri, o cümlədən Şimal bölgəsi, Şimal bölgəsinə daxil olan Quba rayonu da aqrar sahədə meyvəçilik üstün təşkil edir və heyvandarlıq da bir sahə kimi inkişaf etmişdir. Əhalinin əksər faizi, demək olar 80-90 faizi kənd təsərrüfatına bağlı olan insanlardır. Kənd təsərrüfatı idarələrini çevrilərək Dövlət Aqrar İnkişaf Mərkəzi yaradıldı. Bu nə deməkdir? Dövlət Aqrar İnkişaf Mərkəzləri bütün bölgələrdə yaradıldı. Artıq nəzarət sahəsindən çıxaraq xidmət sahəsinə keçdi. Kənd təsərrüfatının bu strukturu xidmət sahəsinə keçdi. Deməli, Dövlət Aqrar İnkişaf Mərkəzinin tabeliyində hal-hazırda baytarlıq sahəsi, fitosanitar sahəsi, texniki xidmət sahəsi, aqrokimiya sahəsi, bir də toxumçuluq sahələri. Bu sahələri birləşərək Dövlət Aqrar İnkişaf Mərkəzində vahid pəncərə əsasında əhaliyə xidmət göstərəcək. Nazirlikdə də deməli agentlik yaradıldı. Aqrar Xidmətlər Agentliyi. Bu qurumlar birləşərək həmin agentliyə agentliyin tabeçiliyinə verildi. O cümlədən Dövlət Aqrar İnkişaf Mərkəzlərinin deyək ki, rəsmi strukturu da həmin agentliyə tabe edildi. Deməli, bir pəncərədən, bir vahid sistemindən idarə olunacaq. Qabaq belə idi, kənd təsərrüfatı sistemində belə idi. Ayrı-ayrı, yəni texniki nəzarətdir, baytarlıqdır, toxumçuluqdur, aqrokimiyadır. Bunlar ayrı-ayrı, deməli, nazirliyin ayrı-ayrı struktur bölmələrinə tabe idi. Elə bil ki, pərakəndəlik var idi. Yəni, bir pəncərədən idarə olunmurdu. Artıq onlar birləşdirilərək bir pəncərədən idarə olunur. Və nəzarətin müəyyən sahələri, deyək ki, götürüldü, qida təhlükəsizliyi agentliyinə verildi. Baytarlıq da var idi, nəzarət və xidmət var idi. Artıq nəzarət onlardan götürülərək qida təhlükəsizliyinə verildi. Fitosanitardan nəzarət götürülərək qida təhlükəsizliyinə verildi. Və ancaq əhaliyə, kənd təsərrüfatı məşğul olan subyektlərə xidmət sahəsi qalıb. Və bu xidmət sahəsində vahid pəncərə əsasında əhaliyə xidmət olunacaq və o xidmətdə də ödənişli və ödənişsiz olacaq. Ödənişli tariflər müəyyən olunub, artıq Nazirlər Kabinetində təsdiq olunacaq həmin tariflər. Ödənişsiz yəni xidmətlər var, onlar da müəyyən olunub və onlar əhaliyə həm deyək ki, mətbuat vasitəsilə, həm də ki, Dövlət Aqrar İnkişaf Mərkəzinin xüsusi yəni ki, o salonlarında reklam şəklində, onlar tablolar şəklində asılacaq və tutaq ki, baytarın etdiyi xidmətin qiyməti müəyyən olunacaq. Aqro servislərin traktorların, deyək ki, etdiyi xidmətlərin qiyməti müəyyən olunacaq. O cümlədən, deyək ki, fitosanitarın xidmətləri müəyyən olunacaq. Texniki nəzarətin, texniki xidmətin
deməli qiymətləri müəyyən olunacaq. Vətəndaşlar rahat şəkildə onlar yəni həmin xidmətlərdən istifadə edəcək və müəyyən qiymətlər onlar üçün şəffaf şəkildə o xidmətlərlə təmin olunacaq. Aydın mənim, qeyd elədiyiniz kimi, yəni bu sadaladıqlarınız ki var, istər bitkiçilik olsun, heyvandarlıq olsun, toxumçuluq olsun və digər indi hal-hazırda Dövlət Aqrar İnkişaf Mərkəzinin nəzdində fəaliyyət göstərən digər qurumlar var. Bunlar var idi və vətəndaşlar müraciət edirdilər. Yəni indi vahid pəncərədə birləşmək bu şəffaflıqdan başqa fermerlərə hansı nə kimi üstünlüklər qazandıracaq? Demək belədir. İndi Yəni belə götürək də, sizin sahə olsun, heyvandarlıq sektoru. Bir vətəndaş bir hansısa bir məsələ ilə bağlı, heyvandarlıq sahəsi ilə bağlı müraciət eləyirdi heyvandarlıq sektoruna. Bu qurum Dövlət Aqrar İnkişaf Mərkəzinin nəzdində birləşəndən sonra nə kimi üstünlük qazandırır adi fermerə? Yəni ondan ötürü hansı üstünlük olur? Tutaq ki, əvvəl baytarlıq sahəsinə vətəndaş müraciət edir, heyvandarlıq sahəsi ilə bağlı baytarlıq xidmətinə müraciət edildi və o xidmət nə səviyyədə, hansı vaxtda operativ şəkildə təmin olunmasına xüsusi nəzarət yox idi. Yəni bilinmirdi ki, həmin, yəni ki, o xidmət ona göstərildi, göstərildisə necə göstərildi, hansı vaxtda, düzgün göstərildimi, yəni ona xüsusi bir nəzarət yox idi. Artıq indi vətəndaş Dövlət Aqrar İnkişaf Mərkəzinə ərizə ilə müraciət eləyəndən sonra həmin o müraciət izlənəcək. Vaxtında görüldüm və hansı qiymətə, ödənişli, ödənişsiz xidmətlə bağlı olaraq hansı qiymətə görüldü və vətəndaş ondan məmnun qaldı mı, razı qaldı mı? Əsas məqsəd odur. Yəni, vətəndaşın, təsərrüfat sahibinin müraciətinin əsasında göstərilən xidmət vaxtında və düzgün görüldü mü? Yəni, Dövlət Aqrar İnkişaf Mərkəzinin yaradılmasında məqsəd odur. Həmişə şəffaflıq təmin olunur, həm də ki, xidmətin səviyyəsi təyin olunur, keyfiyyəti təyin olunur, müəyyən olunur və o qiymətləndirilir. Bir də izləyicilərimizə maraqlıdır, fermerlərlə, sizin qurumda fermerlərlə işbirliyi necə qurulur? Yəni, bir məsələni o və ya bu məsələ ilə bağlı Dövlət Aqrar İnkişaf Mərkəzinə müraciət eləməyə gələn fermer hansı prosedurlardan keçir? Ümumiyyətlə, yəni ki, Kənd Təsərrüfatı Nazirliyi olaraq elektron kənd təsərrüfatı sistemi yaradılır. Bu elektron kənd təsərrüfatı sistemi nə deməkdir? Yəni, hər bir təsərrüfat subyektinin, deyək ki, ərazimizdə hardasa bir 30 minə yaxın subyekt var, fərdi təsərrüfat sahibləri, istər hüquqi, istər fiziki şəxslər olaraq, hər bir təsərrüfat sahibinin xüsusi portalı yaradılacaq. Onun bütün göstəriciləri, istər torpaq sahəsi olsun, istər heyvanların sayı olsun, istər torpaq sahəsində əkdiyi çoxullu əkmələrdir və yaxud birillik əkmələrdir, nəyi varsa hamısı orada göstəriləcək. Deməli, təsərrüfat sahibi deyək ki, evində oturub, həmin elektron sistem vasitəsilə kənd təsərrüfatına istədiyi sahəyə müraciət eləyə biləcək. Yəni, heç bir əziyyət çəkmədən evində oturub, istər baytarlıq, istər deyək ki, fitosanitar, istər digər sahələrə müraciət eləyə biləcək. Ondan başqa da, deyək ki, təsərrüfat sahibi subsidiya almaq üçün, torpağına bağlı subsidiya almaq üçün müraciət etmək istəyir. Əvvəl belə idi ki, yerli icra nümayəndəliklərinə orada ərizələrlə müraciət edilirdi, sonra sənədlər təqdim olunurdu, komissiyalar baxılırdı. Yəni, bu uzun bir həm vaxt baxımından, həm də ki, o sənədləşmə baxımından çox vaxt aparırdı. İndi fermer evində oturub, əkinsa nə əkib, torpağın sənədi birinci şərtdə, yəni ki, torpaq sahəsinin ilkin sənədi olaraq o mülkiyyəti təsdiq edən sənəd onun elektron bazasında yerləşdiriləcək. Və o, onlarda hamısı, deməli, nə əkibsə o subitliklə izləniləcək. Əgər o desə ki, tutaq ki, bağ sahəsidir və yaxud əkin sahəsidir, bu, yəni, qarşıdakı illərdə tam oturacaq, əmək komitəsindən bir yerdə işlənəcək olar.
Təsərrüfat sahibi evində oturub əkdiyi torpaq sahələri haqqında məlumat verir. Tutaq ki, 3 hektar torpaq sahəsi var. Ondan 2 hektarı buğda əkib, 1 hektarında bağ var, digər deyək ki, torpaq sahələrində digər əkmələr var. Onlar haqqında məlumat verilir. Və onun təsdiqi üçün o Sputnikdən o təsdiq olunacaq həqiqətən də əkin sahələri var. Yəni bu baxımdan və yaxud heyvandarlıq sahəsi olsun. Tutaq ki, süni maylanmadan doğulmuş buzovlara görə subsidiya verilir. O nə qədər heyvanı varsa, o identifikasiya olunandan sonra birka nömrələrindən onun bazasında oturacaq. Yəni yerli qurumlar onun daxil olub biləcək ki, bu həqiqətən bu təsərrüfat sahibində bu nömrəli heyvan var. Yəni onun doğumu qeydə götürüb süni maylanmadan subsidiyanı təmin edəcəklər. Yəni hələlik biraz çətindir. Nəyə görə çətindir? Bu fermerlər, yəni bu işin götürülməsi üçün deyək ki, bu işə daxil olması üçün müəyyən vaxt aparacaq. Yəni sistemə, amma ki istər istəməz buna gedilməlidir. Bugün olmasa da, bir il olmasa da, sadəcə 2 ilə bütün fermerlər bu sistemdən istifadə etməyə məcburdular və onların rahatlığı üçündür. Yəni məqsəd dövlətin məqsədi, nazirliyin məqsədi fermerlərə yaxın olmaqdır. Yəni nazirlik olaraq, dövlət olaraq fermerlərin yanında olmaqdır. Fermerlərin yanında olmaqdır, onlara maksimum xidmət etməkdir. Ki onların rahatlığı təmin olunmasın, vaxt itkisi getməsin, digər o deyək ki, sənədləşmələrdə onlar inzibatçılıq aradan götürülsün. Məqsəd o. Aydın müəllim, bu sadaladığınız xidmətlər əlbəttə ki, çox alqışlanası bir addımlardır kənd təsərrüfatı sahəsində. Amma gəlin etiraf edək ki, elektron xidmətlərdən, innovativ texnologiyalardan hamı yararlanma qabiliyyətində deyil. Xüsusən belə götürəkdə ucqar kəndlərimiz var, bu kəndlərdə yaşayan insanlar var. Hələ də elektron xidmətlərə adaptasiya oluna bilməyən adamlar var. Bunlar arasında maarifləndirmə tədbirləri necə aparılır? Doğrusu, yəni ki, çox o incə yerə toxundunuz bu məsələni. Həqiqətən də deyək ki, fermerlər, xüsusən siz dediyiniz kimi ucqar kəndlərdə olan müəyyən o nəsil var, yaş həddinə görə deyirəm. Onlar hansı ki, bu, yəni ki, innovativ texnologiyadan istifadə etmək üçün, onlar üçün çox çətindir problemlər. Amma deyək ki, fermer ailəsində deyək ki, hamısı 50-40-dan yuxarı yaş həddində deyil, onlar da istər-istəməz cavanlar da var. Deyək ki, 15-16-17, deyək ki, 30 yaşa kimi olan cavanlar da var. Onlar, yəni, müasir texnologiyadan, o çox sadə bir sistemdir. Belə baxanda, yəni, düzdür, o nəsil üçün çətin gələ bilər. Amma ki, indiki nəsil uşaqlar üçün, deyək ki, o yeni yetmələr üçün, o çox sadə, primitiv bir şeydir. Ondan istər-istəməz o uşaqlar istifadə edəcəklər, o gənclər istifadə edəcəklər və o nəsildə istər-istəməz ondan, yəni, 1-2-3 dəfə istifadə etdikdən sonra o ailədə olan o gənclər, o yaşlı adamlar da ondan rahatlığından istifadə edəcəklər. Onda, belə gözümüzə yəni, biraz çətin gəlir, amma orada heç bir çətinlik yoxdur. Belə nəticə çıxarmaq olur ki, kənd təsərrüfatı sahəsində baş verən bütün bu islahatlar eyni zamanda gənclərin də bir növ kənd təsərrüfatı sahəsinə adaptasiyası, inteqrasiya eləməyinə bir şərait yaradacaq, yəni bu elektron xidmətlər vasitəsilə. Yəni gənclərin əsas istədikləri nədir? Yəni sürətlənən bir dövrdə vaxt itkisi az olsun, daha çox elektron üzərində çalışsınlar. Yəni, yəni ki, gənclərin də kənd təsərrüfatı sahəsindən marağı artacaq bununla bağlı. Subsidiyalara toxundunuz, Aydın müəllim. Elə izləyicilərimizi maraqlandıran suallardan biri də subsidiyalarla bağlıdır. Hal-hazırda kənd təsərrüfatı sahəsində hansı sahələrə subsidiyalar mövcuddur? Hal-hazırda kənd təsərrüfatı sahəsində öz rayonumuza götürək. Çünki bizdə, deyək ki, çəltikçilik, sonra baramaçılıq və yaxud pambıçılığı yoxdur deyə, yəni öz sahəmizə aid olan təsərrüfat sahələrində veriləcək subsidiyalar edəyim. Yəni əkin sahələrinə görə dövlət 50 manatdan subsidiya verilir. Daha doğrusu yanacaq pulu verilir. Hər bir hektar əkin sahəsinə görə 50 manat yanacaq pulu verir. Əgər orada buğda əkilibsə, dövlət artıq ona subsidiya verir. 40 manat əlavə ona subsidiya verir. Deməli 90 manat oldu. Əgər
bir hektar buğda əkibsə 50 manat yanacaq pulu, üstə gəl 40 manatda ki, dövlətin verdiyi subsidiya. Digər bütün əkin sahələrində 40 manatdır. Heyvandarlıq sahəsində, deyək ki, bu dəqiqə süni maylanmadan doğulmuş buzovlara görə, 100 manatdan hər doğulmuş buzova görə, əgər əkiz doğulubsa, 200 manat verilir, əgər sağlamdırsa, buzovlar sağlamdırsa, yəni bir baş buzova görə 100 manat pul verilir. Bu ikinci. Üçüncü arıçılıq sahəsində bu ildən, bu ildən deyəndə 2018-ci ildən etibarən dövlət tərəfindən, yəni prezidentin sərəncamından onlara subsidiya ayrıldı. Hər bir ağı ailəsinə görə 10 manat dövlət tərəfindən subsidiya verilib. Verilib deyəndə belə deyək, 2018-ci ilin yekununda, axırıncı aylarında biz bu subsidiyanın için, yəni Kənd Təsərrüfatı Nazirliyinin əmri ilə işe başladık ve ilin sonunda yekunlaştırdık. Ama pul hissə-hissə, yəni müəyyən hissəyə geldi. İndi bu efir vasitəsilə mən arıçılıq təsərrüfat sahiblərinə demək istəyirəm ki, yəni bizim rayonumuzda haradasa 400-ə yaxın arıçılıq təsərrüfatına məşğul olan sahibkarlara subsidiya gələn həftənin, üzümüzə gələn həftənin ola bilsin 3-cü, 4-cü, 5-ci günlərində tam onların subsidiya verilməsi təmin olunacaqdır. Artıq pul ayrılıb, Maliyyə Nazirliyi pulu ayrılıb və onlara hər arı ailəsinə görə 10 manatın subsidiya verilməsi təmin olunacaq. Bundan başqa, yəni dövlətin güzəşti nədir? Dedi ki, süni maylanmadan doğulmuş buzov, arıçılıq, torpaq sahəsi. Bir də ki, leasing xidməti var. Həm texnikaya görə, həm də ki, xaricdən gətirilmiş cins heyvanlara görə. Xaricdən gətirilmiş cins heyvanlara dövlət 60% subsidiya ödəyir. 60%. Yəni, əgər 6000 manata yəni cins heyvan gəlibsə, ondan 60%-ni dövlət ödəyir. Qalan yerdə qalanı, deyək ki, 25%-i nəqd birbaşa ödəyir təsərrüfat sahibi. Qalan, deyək ki, 15%-i müvəkkil banklar vasitəsilə kredit götürə bilər. Həmən kreditin faizini də dövlət subsidiyalaşdırır. Yəni, o kredit ki, hansı ki faizini olsa, o faizi dövlət ödəyir. Qalan o, deyək ki, pulu vətəndaş tərəfindən hissə-hissə ödənilir. Yəni, dövlətin güzəşti bu. Texnikaya görə də 40% dövlət tərəfindən ödəniş, yəni ki, gətirən ilkin dəyərinin 40%-i dövlət ödəyir. Yəni, belə güzəşlər var hələlik fermerlərə. Aydın mənim, növbəti sualımız bu bağlarla bağlıdır. Qubada yeni bağlar salındı. Yeni, yəni, texnologiyalar əsasında qurulan bağlardır. Bunların nə kimi üstünlüyü olacaq? Yəni, az adamın əməyi sərf olunmaqdan başqa. Belə götürək də, ümumiyyətlə, bizim ənənəvi bağlarımız var idi. Lap əvvəl deyək ki, o Sovet dövlətinin dağılmasından öncə, hansısa bir 20-də, onu əkilən bağlar. Tədricən palmet, biz dilimizdə gələn palmet bağları salınandan sonra o ənənəvi lap köhnə bağlar sıradan çıxdı. 5-in 3-ə sxemində əkildi. Yəni o elə bil ki, bazarı sıxışdırıb çıxardı ənənəvi bağları. İndiki müasir super intensiv bağlar salınır, hansı ki 4-ün 80 santiya. Yəni burada söhbət nədən gedir? Bir hektara, bir hektardan götürülmüş məhsul. Yəni bir hektardan qazanılacaq pul. Əgər deyək ki, qabaq hardasa deyək ki, 1000 ton, 5000 ton əldə olunurdusa, palmet bağlarından deyək ki, 25 ton əldə olunursa, amma super intensiv bağlarından 50 ton, 60 ton meyvə götürülür. Bundan başqa, yəni onlara müasir texnologiyanın da tətbiqi rahatlaşır. Super intensiv bağlarında. Bundan başqa, yəni suvarma suya həcm etibarilə tələbat azalır. Bir şərtlə ki, orada damcı üsulunla suvarılsın. Yəni, adi bizim bağlara deyək ki, 5 dəfə az su təmin verilir. Amma birbaşa onun kök sisteminə verilir. Bitkinin kök sisteminə verilir. Düzdür, bu, yəni ki, 1 hektar bağın salınmasında, super intensiv bağın salınmasında, əvvəlki bağın salınmasında arasında müəyyən qədər fərq var. İlkin investisiya lazımdır, pul lazımdır.
Bir məsələni də mən yəni ki qeyd etmək istəyərdim ki, yəqin ki bu investisiyalarla bağlı. İnvestisiyayla bağlıdır. Deyək ki, hər hansı bir təsərrüfat sahibi, lap özümdən götürün. Bir hektar torpağım var, mən bunu əkmək istəyirəm. Super intensiv bağ salmaq istəyirəm. Bu super intensiv bağ salmaq üçün mütləqdir ki, bunun gölməçəsi olsun, su hövzəsi olsun. O öz ərazisindən bir hektardan müəyyən deyək ki, 3 sot, 4 sot, 5 sot yoxdur. Gölməçənin altına verməlidir bunu. Bu bir. İkinci orad, elektrik xətti gəlməlidir. Ki, ora motor qoşulsun, yəni lazım olan atmosfer təzyiqi yaratmaq üçün nasos vasitəsilə həmin suyu götürüb, yəni o torbalara vurulmalıdır ki, orada atmosfer klapanları aça bilsin. Bu ikinci. Yəni belə çıxır ki, bir fermerin 2 hektar, 3 hektar ya 1 hektar bağı varsa, super intensiv bağ salmaq lazımsa, ona bir transformator lazımdır. Elektrik xəttinin ora gəlməsi lazımdır və torpağın müəyyən hissəsi suyun altına verməlidir. Bu düzdür, bağ yaranacaq, amma bu xərclər çox ağır xərclərdir. Yəni hər bir adamın 1 hektara və yaxud 2 hektara çəkiləcək xərcin qarşılığını yəni verə bilmir. Amma belə bir şey ola bilər. Kapriyasiyalar yaradılsa, tutaq ki, 5 nəfər, 10 nəfər, 30 nəfər, 50 nəfər birləşsə, 50 hektar, 100 hektar torpaq sahəsi bir yerdə olsa, ümumi bir gölməçə olar, ümumi. Transformator deyək ki, bir dənə ya iki dənə olar, həmin 50 nəfər üçün. Və su xətləri də ki, eyni ilə, yəni bir sistemdən götürər. Deməli, xərclər demək olar ki, 2-3 dəfə az olur. Çox özür istəyirəm, Aydın müəllim. Bu kənd təsərrüfatı sahəsində bu xərclərin qarşılıq verəcək, hansı güzəşli şərtlərlə kreditlər falan var mı? Söhbət kreditlərdən gedmir. Tutaq ki, lab kredit aldı və yaxud təsərrüfat sahibinin özünün pulu var. Söhbət ondan gedir ki, həmin pulu sərfəli işə xərcləsin. Söhbət ondan gedir. Yəni, lab, deyək ki, dövlət verdi və yaxud özündə pul var. Özündə varsa bu o demək deyil, bir hektara görə durub gölməçə qalsın, transformator çəksin, nə bilim, elektrik xətləri çəksin. Yəni bu söhbət ondan gedir ki, sərfəli variantə getmək lazımdır. Həm də tutaq ki, bir hektarı varsa o texnika almalıdır və yaxud texniki qırağdan cəlb eləməlidir. Söhbət ondan gedir. Əgər kooperasiyalar yaransa, onlar hamısını, yəni bir traktoru 2-3-5 ümumiyyətlə o sahənin həcmindən asılı olaraq, kooperasiyanın üzvlərindən asılı olaraq, neçə traktor olsa, yəni ki, ümumi təsərrüfat işinə. Yəni, ucuz başa gələr onlara. Həm də deyək ki, təsərrüfat sahibləri, ki, hansı ki, pay torpağını ora qoşulacaq kooperasiyalara, vaxtının çox hissəsin başqa traktorun demək ki, tapılmasına və yaxud suyun vurulmasına və yaxud digər məhsulun ambarlara aparılmasına, satışına, yəni belə şeylərə vaxt sərf etməzlər. Onlar birbaşa istehsala güc verəcəklər. Məhsulu yetişdirsinlər. Və kapriyasiyalara məhsul çıxarsınlar ki, kapriyasiyalar da maraqlı olacaq ki, həmin məhsulları yerli bazarlardan başqa, yəni özlərinə sərf olunan qiymətə, əgər xarici bazarlar varsa, əlbəttə bu var. Xarici bazarlara çıxarsın ki, kapriyasiyanın gəliri olsun və o cümlədən kapriyasiyanın üzvlərinin gəliri çox olsun. Yəni söhbət bundan gedir ki, bir nəfərin görə biləcəyi işi 50 nəfər görməsin. O 50 nəfərdən 48 nəfər, 49 nəfər deyək ki, hamısı o istehsalla məşğul olsun. 1-2-5 nəfər digər işlərlə məşğul olsun. Söhbət bundan gedir. Yəni burada istehsal yəni yüksələcək. Maraqlı fikirlərdir. Həm dövlət qazanacaq, həm də ki, təsərrüfat sahibləri qazanacaq. Çox maraqlı fikirlərdir. Yəqin izləyicilərimiz üçün də maraqlı oldu. Növbəti sualımız bu, siz dediniz, heyvandarlıq sahəsi ilə bağlıdır, süni mayalama ilə bağlıdır. Evet. Yəni, insanlara maraqlıdır. Yəni, bu subsidiyalardan başqa da süni mayalama nəticəsində əldə olunan heyvanın, həmin ki, hər hansı cins heyvan, sonra Azərbaycanda, xüsusən də şimal regionu iqliminə uyğunlaşa bilirmi? Sonradan problemlər yaranır, yaranmır? Və subsidiya nə vaxtdan ayrılır? Yəni, süni mayalama prosesindən cins heyvan alınandan nə qədər müddət sonra subsidiya alına bilir? Belə deyək, ümumiyyətlə subsidiya, yəni süni mayalamadan doğulmuş buzovlara görə subsidiya 2016-cı ildən yəni verilir. 3 ildir verilir bu subsidiya. Cinslərə gəldikdə
bizim rayon üçün Sovet dövründə deyək, zona üzrə uyğunlaşmış cins müəyyən etdilər. O vaxt Rus alimləri, elə də bizim Azərbaycan alimləri bir yer. O simmental cinsi idi. İndi cəmaatın əlində olan deyək ki, yerli dediyimiz heyvanlar o simmentalın mələzləridir. Demək o. O fermalar ki, orada mövcud olan cins mallar cəmaata verildi, paylanıldı. Ümumiyyətlə bizim yerli mallarla o simmental qarışdı. Bu dəqiqə hansı təsərrüfat sahibindən, yəni ki, bir mütəxəssis kimi yanaşanda təsərrüfat sahibinin deməli, təsərrüfatına baxanda, baxış keçirəndə görürsən ki, hamısı mələzlərdir, amma simmentalın mələzləri. Xaricdən bu dəqiqə gələn o toxum da simmentalın toxumudur. Və Holstein Friz, qara alanın toxumudur. Ümumiyyətlə, mən sizə bir şey deyim də, deyirik ki, uyğunlaşan cins, uyğunlaşan. Əgər heyvan örtülü binalarda saxlanılırsa və ona xidmətdə örtülü binalarda gedirsə, o cinsin uyğunlaşması biraz sıfıra yenir ki, bu şəraiti, çünki ona lazım olan şəraiti örtülü binalarda yaradılır. Ona lazım olan mikroiqlimdir, ona lazım olan yemdir, digər şeylərdir. O tür örtülü binalarda onun üçün yaradılır. Ona görə də ki, uyğunlaşma riski azalır burada. Yəni, hər bir cinsi gətirib Azərbaycanda örtülü binalar olmaq şərtində uyğunlaşdırır. İstər qoyunçuluq, istər quçuluq, istər mallarlıq da uyğunlaşdırmaq mümkündür. Onu da deyim ki, yəni o simmental bizim yəni ki, həm örüşdən istifadə etmək üçün, həm yerli iqlimə görə çox münasib cinsdir. Sonralıca, yəni bu cins heyvanlar alınandan sonra yəni vətəndaş fermer müraciət elədi və artıq alındı cins heyvan, xüsusi cins heyvanlar əldə oldu. Xüsusi onlara hansısa bir nəzarət olunurmu, vaxtaşırı yoxlamalarıdır, peyvəndləri olurmu? Proseslər, hansı proseslər davam edir? O peyvəndləmə işi deyək ki, baytarlıq xidmətinin yəni xüsusi dövlət tədbirləri var. O peyvəndləmə işi istər cins heyvanlar olsun, istər mələzlər olsun, istər yerli heyvanlar olsun. Eyni qaydalardır. Eyni qaydalardır. O proses istər-istəməz gedir. Yəni, əgər təsərrüfat sahibinin qapısında heyvan varsa, baytar həkimləri gedib, dövlət tədbirləri, istər o diagnostik, müalicə tədbirləri var, istər profilaktik peyvəndləmə tədbirləri var, onları yəni, baytar həkimləri aparırlar. O ki, qaldı, deyək ki, yəni biz müəyyən tövsiyələr süni mayalama mütəxəssislərinə veririk ki, cins heyvanların, yəni ki, cins qarşılığını yaratmamaq üçün, xaos yaratmamaq üçün, əgər o simmental mələzisə, yəni o doğulacaq buzov da simmental olmaq üçün simmentalın törəcilərindən istifadə etmək lazımdır. O toxumadan istifadə etmək lazımdır ki, qanı tədricən təmizlənsin və nəticə əldə etmək mümkün olsun. Çünki o simmental deyək, ətli, südlü, istiqamətli cinsdir. Onların 12 aylıq buzovları 200-250 kilo ət verir. Amma bizim yerli cinslərdə 80-90 kilo ət verir. Yəni, həm də deyək ki, 1 kiloqram ətin istehsalı üçün deyək ki, sərf olunan yem vahidi, sərf olunan yem vahidi. Bizim yerli heyvanlarda son hesablamalara görə 15 yem vahididir yerli cinslər. Amma onlarda 7-8 yem vahididir. Təsəvvür edirsiniz, 2 dəfə yarımdan çox onlar artıq məsrəf edir bizim yerli mallarımız. Amma cins mallar yediyi yemi ətə çevirə bilirlər. Yediyi yemi məhsula, yəni südə çevirə bilirlər. Söhbət ondan gedir ki, südün, yəni məhsulun maya dəyəri aşağı düşür. Ətin qiyməti təsərrüfat sahibinə ucuz başa gəlir. Və bazara da ucuz ət çıxara bilərlər. Və yaxud sərfəli ət çıxara bilərlər. Tutaq ki, 10 manata, 8 manata, 9 manata, yəni ət satırsa, əgər onda simmental varsa, ona bəlkə də 5 manata, 4 manata başa gəlir. Amma bizim yerli mallarda bəlkə 7 manata başa gəlir. Çox gözəl, Aydın müəllim, verilişimizin sonuna yaxınlaşırıq. Ümumiyyətlə, Dövlət Aqrar İnkişaf Mərkəzindəki hər hansı bir yeniliklər varmı, izləyicilərimizə çatdırmaq istədiyiniz, hansı bir təkliflər? Təkliflər, yenilikləri mən yəni, qeyd etmək istəyirəm, o təsərrüfat subyektlərini efir vasitəsində müraciət etmək istəyirəm ki, biz o asan xidmətin maşınla iki bölgəyə gelmişdik. Aleksiyevkaya, bir də ki, Hacı Hüseynli bölgəsinə getdik. Əhali orada cəlb olundu intensiv şəkildə. Və onlar gəlib qeydiyyatdan keçdilər. İndi bizim, demək, institutda deyək,
Zərdabidə Elmi Tədqiqat İnstitutunda fermer evində Alekseyevka'da olan fermer evində asan xidmətdə bir pəncərə yaratmışıq. Asan xidmətdə o cümlədən Dövlət Aqrar İnkişaf Mərkəzində bir pəncərə yaratmışıq orada. Onlar gəlsinlər. Əllərində olan mülkiyyət sənədləri vasitəsilə, şəxsiyyət vəsiqələri vasitəsilə onlar bizə müraciət etsinlər. O cümlədən dediyim bayaq ünvanlara müraciət etsinlər və onlar qeydiyyatdan keçsinlər. Bu il ola bilsin ki, o hansı ki qeydiyyatdan keçdilər, onlar həmin o baza əsasında biz onlara subsidiya verəcəyik. Bu il qeydiyyatdan keçənlərə. Qeydiyyatdan keçdi, keçmədi. Gələn ildən etibarən hamısına mütləqdir ki, biz o qeydiyyatdan keçənlərə subsidiya verəcəyik. Ona görə mən onlardan xahişim odur ki, yəni ki, onlar qeydiyyatdan keçir. Bu birinci məsələ. İkinci o dediyimiz təkliflərlə bağlı bayaq bir məsələni biz qeyd etdik ki, yəni o suvarma suyu ilə bağlı deyək ki, ərazilər, kooperasiyalar, ondan başqa deyək ki, torpaq, o mümrüt torpaq suyun altına verilir, sonra işıq xətləri filan lazımdır. Yəni biz nazirliyə yerli mütəxəssislər olaraq belə bir müraciət etmişik ki, şimal bölgəsində Quba, Qusar, Xaçmaz daxil olmaqla Şabranda deyək ki, müəyyən bir hissəsi. Çünki Şabranın bir hissəsini Taxta Körpü su anbarından su götürə bilərlər. Burada Qudyal çayın vadisində deyək, böyük bir su tutar yaratsınlar. Biz artıq deyək ki, belə şifahi olaraq da orada Zanqar deyilən yer var. Orada yəni onun mütəxəssislər də o sahənin mütəxəssisləri yaxşı bilərlər. Zanqar deyilən, deyərdi ki, Zanqarda su anbarı, Zanqar su anbarı yaratsınlar. Və borular vasitəsilə bu üç rayona, Quba, Qusar, Xaçmaz, Şabranın bir hissəsinə borular vasitəsilə suyu çəksinlər. Bütün, deyək ki, Qubanın haradasa 36-40 minə yaxın əkin sahəsi var. Həm çox illik, həm də ki, digər əkin sahələri var. Əgər belə su borular vasitəsilə çəkilsə, elektrik xətlərinə ehtiyac qalmayacaq. Damcılama sistemi üçün elektrik xətləri sıradan çıxır. Nəyə görə? O lazım olan atmosfer, o yüksəklikdən ki, borular vasitəsindən gələcək. O artıq onu təmin edəcək, artıqlamasını. Çünki 4 atmosfer, deyək ki, təzyiq lazımdır. Amma oradan götürəndə həddindən çox olacaq, onu nizamlayacaq mütəxəssislər. Demək, burada elektrik enerjisinə qənaət olundu. Digər tərəfdən də ki, ayrı-ayrı subyektlər ki, mümbit torpaqları su altına verirdi, onlar da sıradan çıxdı. Hə. Onlar da getdi əkinin altına. Hə. Bu ikinci. Üçüncü bir tərəf investisiya qoyursa, belə qoysun, ümumi, kompleks şəkildə yanaşsın. Və vətəndaşlar ondan, rahatlıqla, deyək ki, bağının başında o xəttdən o suyu götürə bilsin. Demək, həmən suya, Qudyal çayının suyuna, bütün, deyək ki, rayonlar ondan istifadə edir. O digər, deyək ki, Samurun, Quba ərazisindən 5 dənə çay axırdı, Şərq istiqamətinə, Xəzər dənizi istiqamətinə. Onu təkcə bir çayı bəs edəcək bir 3 rayonu, 4 rayonu. Qalan suyu verə bilərik Bakıya. Çox gözəl təkliflərdir, çox gözəl planlardır. Və yəqin izləyicilərimiz üçün də çox maraqlı oldu. Təşəkkür edirəm Aydın müəllim, dəvətimizi qəbul elədiniz, verilişimizə gəldiniz. İnanıram ki, izləyicilərimiz də çox suallarına cavab tapdılar. Belə dəyərli izləyicilər, sorğu-sual verilişini izlədiniz. Xatırladım ki, verilişimizin bugünkü mövzusu Dövlət Aqrar İnkişaf Mərkəzi və Dövlət Aqrar İnkişaf Mərkəzinin fəaliyyət dairəsinə aid olan məsələlər idi. Sağ olun, görüşmək ümidi ilə.